Yok, abi biz anıştık ki bugün bizim alkışlarımız max. Kasa telefonla çekip torun yapıp düzeldi. Hürmetli Ziyaddin Məllim Əliyev, Qusar rayon icra hakimiyyətinin başçısı hürmetli Şair Məllim Alxasov, eyni zamanda Şahlar rayon icra hakimiyyətinin başçısı hürmetli Asıl Məllim Hüseyinov, əti adından xoş gəlmiş deyirəm. Bilirsiniz, Xaçmaz rayonu böyük kənd təsərrüfat rayonudur. Ümumilikdə Xaçmaz rayonunda 50 min hektardan artıq suvarılan kənd qayığının nəticəsində demək olar ki, hər gün Xaçmaz rayonunda ildən ilə bağçılıq da. İki gün bizim hörmətli qonaqlarımızı salamlayıram. Elnur müəllim qeyd elədi, qonşu rayonların icra hakimiyyəti başçıları bu tədbirdədir. Hər birini salamlayıram. Hörmətli xanımlar, cənablar, bildiyiniz kimi adı daha çox Xaçmaz rayonu. Məsələn, bizim Cənub zonada Sitrus festivalı keçirilir ənənəvi halda. Bu yaxınlarda Cəlilabad rayonunda bir ziyalar festivalı. Teşekkür edeyim Cənab Başçı, Sarıman Məlim. Bax, biz bütün alqışlar sizin üçün səslənir. Deyir, Xaçmaz rayonu Elnur Məlim rəqəmləri qeyd elədi. Azərbaycan Respublikası üzrə istehsal olunan gilas ağaclarının, meyvə bağlarının 35% Xaçmaz rayonu ərazisində yerləşir. Gilas və albalı növləri ilə tanış olacaqsınız. Həmçinin onlardan hazırlanmış ləziz təamların dadına baxacaqsınız. Mən sizə xoş ev sahibi. Mən inanıram ki, bu festival çox yadda qalan olacaq. Eyni zamanda bunun yadda Xaçmaz rayonu, Xaçmaz rayonunun bütün sakinləri qonaqpərvər. Artıq birinci Çınar bayramı 15-16 dəfə də keçirilir. Təşəkkür edirəm. Rəhbərliyə də təşəkkür edirəm. Xaçmaz rayonu rəhbərliyə də. Məlumat verin, hansı növdür, hansı nədir, nə? Bəs bu, hər kəndimizdə var. Bu, Nərəcan ərazisində olanlar. Kardeşim kaldırma gelme. Merhaba oğlum çekelim. Az güzel vurup öldüreceğim seni daha kadrına girmiyor. Girmedi. Adır, az güzel. Kirdeyim. Kol mu kadrını bozacağım? Bu böyle açıyor. Az güzel açın. Kardeşim bir de 50 kaldırı farkı. Kardeşim 50 kaldırı. Romanovka, sonra bizim Napolyon sortu yoktu, Napolyon sortu var. Maşallah. Hoş gördük. Aradında bunlar. Hansı kent var? Çarkı. Çarkıda var Napolyon? Var. Var Napolyon sortu. Çok geçti. Güzel. Kalibir olarak. Safları biraz Romanovka'dan. Allah sizden sağlıyor. Görmek üzere.
Thank you.
Gidip Yakov işsin ya. Hazırlıksa gitti.